Salam əziz şagirdlər. İsmin halları haqqında danışacağım indi. İsmin ingiliscəsində iki halı var. Ümumi, yəni adlıq halı, ümumi halı, yəni adlıq halı var, common case deyilir və bir də yəlik halı var. Yəlik hal ingilis dilində iki cür deyilir. Həm possessive case, həm də genitive case adlanır. Ümumi, yəni adlıq hal bizə lazım deyil, çünki tesislərdə bizdən yəlik halda olan cümlələri, ifadələri istəyəcək. Onun görə biz yəlik halı öyrənəcəyik, onun üstünlük verəcəyik. Yenə qeyd edirəm, ingilis dilində possessive case-in possessive case öyrənəcəyik və yaxud da genitive case. Deməli, ya possessive case, ya da genitive case. Belə, ismin yəlik halı necə düzəlir? İsmin yəlik halı bilirsiniz ki, ının, unun şəkilçisidir və biz bunu ingiliscə iki qrupa böləcəyik. Canlı isimlərdə fərqlidir, cansız isimlərin yəliyi isə fərqli olur. Canlı isimlərin yəliyini biz apostrof s və yaxud da s-dən sonra apostrof işarəsi qoymaqla düzəldə bilərik. Cansızların yəliyi isə of ilə düzəlir. Deməli, İlk öncə danışaq canlı isimlərdən. Məsələn, oğlanın çantası. Oğlan ingilis dilində boy. Oğlanın ının unun vermək istəyirəm. Oğlan təkrardır deyə apostrof s yazıram. Oğlanın çantası isə bag olduğu kimi qalır. Əgər mən oğlanların çantaları desəm, yəni cəmdə versəm, oğlanların çantaları, oğlanlar boys, bu ın verəndə s-dən sonra sadəcə apostrof işarəsi qoyuram. Deməli, cəmdə s-dən sonra apostrof işarəsi qoymaqla düzəlir. Çantalar isə olacaq bags, oğlanların çantaları. Onda mən yuxarıda qeyd edirəm ki, apostrof s-ə yazıram tək, cəmdə isə s apostrof. Fikir verdinizsə, apostrof s və yaxud s apostrofun sonra özündən sonra mütləq isim tələb edir məndən ismin yəlik halı, yəni mənsubiyyətlik istəyir. Onun üçün burada qeyd edəcək ki, bunlardan sonra mütləq isim gəlməlidir. Deməli, canlı isimlər apostrof s və yaxud s apostrofu düzəlir, özündən sonra isim gəlməlidir. Yəni biz testdə variantlarda isim olan variantı axtaracaq. Sadəcə bir dənə istisna var, istisnanı buradan qeyd edəcəm. İstisna nədir? İstisna odur ki, apostrof s-dən sonra isim gəlməyəcək, amma biz onu yəlik halı kimi qəbul edəcəyik. Bunlar nələrdir? Bunlar yer məkan bildirən anlayışlardır. Birinciyə uyğun gəlir gildə kimi tərcümə olunanlar. Məsələn, I am at my uncle's. Məsələn, mən əmim gildəyəm. Burada gildə kimi tərcümə olunacaq və fikir versəniz, apostrof s-dən sonra isim yoxdur. Yəlik haldır mı? Bəli, yəlik haldır. Biz nədən bilək ki, bu yer məkan bildirir? Qarşısında yadınıza saxlayın əvvəlində at sözünü, yəni yer məkan bildirən sözünü və yaxud da to işlənir. Mən əmim gildəyəm və yaxud da ki, I go to my uncle's və yaxud da mən əmim gilə gedirəm hər gün. At və yaxud da to sözünsündən bilə bilərsiniz ki, yer məkan bildirəcəyim. Və bir də sənət peşə bildirən sözlərimiz var ki, hansı ki, onda məkan ifadə eləyəndə də yenə özlərindən sonra isim gəlməyəcək, amma yəlik halı kimi qəbul edəcək. Və məsələn, I am at the baker's. Məsələn, mən çörək dükanındayam. Mən bura deyək chemist, ən çox istifadə olunanlar deyim, aptekdəyəm. Mən bacha qəssab dükanındayam və yaxud da mən ərzaq dükanındayam. Ən çox istifadə olunanlar bunlardır. Sənət peşə bildirən yer məkan ifadə etdiyinə görə bu sözlər özlərindən sonra isim gəlmir, amma biz ona yəlik halı kimi qəbul edəcəyik. Bir dənə baxın, istisna budur. Yerdə qalanlarda isə apostrof s və yaxud da apostrofdan sonra isim gəlməlidir. Bu canlılara aid olan bir nüansıydı. Cansızların yəliyi necə düzəlir? Cansızlar dedi ki, of ilə düzələcək. Məsələn, otağın qapısı. Otağın qapısı. Bunu biz tərcümə edəndə fikir versəniz, hər iki tərəfdə isimdir və ın ortaya düşür. Düstur isə belə olacaq. İsim, üstə gəl of,
Müstəqil isim, yəni düstur belədir. Və o falan birləşmələri biz tərcümə edərkən sondan əvvələ. Sondan əvvələ tərcümə edəcəyik. Yəni birinci qapı sözünü tərcümə edirəm. The door. Sonra um, yəni of. Sonra da otaq sözünü tərcümə edəcəm. The room. The door of the room. Yəni o falan birləşmələri tərcümə edərkən sondan əvvələ doğru getmək lazımdır. Bu isə cansızlarda aydınmı? İndi isə qeyd etmək istəyirəm ki, yadda saxlayın ki, canlıları biz apostrof və ya apostrofla düzəldirik, bu düzdür. Amma cansızları da, cansız isimlərin də yerini apostrof ilə düzəldə bilərik. Bunlara hansılara aiddir, onları qeyd edək. Bura aiddir zaman bildirən sözlər. Zaman bildirən sözlər. Məsələn, a day, a week, a month, a və yaxud da today, yesterday, tomorrow, zaman bildirən sözlər. Məsələn, belə qeyd edirik. Bunlar da apostrof s olar. Apostrof s işlənir. Məsələn, a day's rest. Bir günlük istirahət. Mən bunun cəmini də düzəldə bilərəm. İki günlük də deyə bilərəm. Two days rest. Burada artıq fikir versəz, S apostrofdur. Yəni, bu daydi, weekdi, monthsiyə bunlar təkə cəmə görə dəyişə bilirlər. Amma yesterday, today, tomorrow bunlarda isə yalnız apostrof S-dir. Yəni, bunlarda S apostrof olmur. Yalnız apostrof S-dir. Amma yenə də can sonmasına baxmayaraq, biz bunları apostrofla verə bilirik. İkinci, məsafə bildirən. Məsələn, a miles, mile məsafə bildirir, distance, 1 millik məsafə. Yenə bunu mən cəmdə də verə bilərəm, 2 miles. Onda artıq apostrof olur, distance deyə bilərəm. Yəni, təkid olur, cəmi də olur. Bundan başqa, bura aid edəcəyik. Üçüncü, aylar, fəsillər. Ayları, fəsilləri bura aid etmək olar. Günün, həftənin günlərini, həftə günləri. Məsələn, aylara məsələn deyək. Məsələn, January's beauty, yanvarın gözəlliyi. Fəsilə uyğun deyə bilərik ki, spring, yazın gözəlliyi. Və yaxud da bazar gününün, Sunday's beauty, bazar gününün gözəlliyi. Yəni, bunlar da apostrofla düzəlir. Və bir də bunda qeyd edeyim, vahid varlıqlar, məsələn, the sun, günəş, ay, moon, the sun's rays, günəşin şüaları. Vahid varlıqlar da yenə, baxmayaq ki, cansızdır, amma biz onları apostrof ilə düzəldə bilirik. Belə. Bir də 5-ci də bunu deyək. 5-ci isə aiddir sheep, river, water, ocean, okean, city, şəhər, ölkə, country. Yəni bu kimli sözlər də, yenə də biz onları apostrof ilə düzəldə bilirik. Məsələn, buradan yazaq. Cities, beauty. Şəhərin gözəlliyi. Yəni bu da deyə bilərik. Bu belə, deməli, baxmayaraq ki, bu isimlər, demək, 5 dənə variant yazdım sizin üçün burada. Baxmayaraq ki, bunlar cansızdır, amma onların yerliyini biz apostrof ilə verə bilərik. İndi gələk bunun əksini deyək. Demişik ki, biz canlıları apostrof ilə yaxud da apostrofla veririk, amma canlıları da əksinə ofla verə bilərik. Bunlar nələrdir? Bunlar aiddir a friend of ifadəsi. Yəni, isimdən sonra of gəlibsə, a friend of və özündən sonra müstəqil əvəzlik istəyir adətən, mine. Məsələn, mənim dostum. Bax, məhkə friend burada canlıdır, amma biz onu ofla işlədə bilirik. Və yaxud da a friend of Leylas, Leylanın dostu. Bir nüansda qeyd edeyim ki, testdə Leyla yazsaydı, səhv olardı. Apostrof S mütləq olmalıdı. Bir də ona fikir verməyinizi məsləhət görərdim. Gələk qeydlərə. Testdə biz nələrə fikir verməliyik? Siz o bir dənə fikir verirsiniz. Məsələn, Tom and
David Mace. Deyir ki, Tomla David'in anası. Əgər burada anası yazıbsa, deməli bunların söhbət bir anadan gedir. Bir anadan gelsə, deməli bunların anaları eynidir. Ona görə apostrofesi yanı sonu, yəni ikinci ismə qoyuram. Yox, əgər yazsaydı ki, Tom and David Mazes. Əgər Mazes yazsaydı, anaları desəydi. Başa düşərdim ki, burada iki ana var. Deməli, Tomun da anası ayrıdır, David'in de anası ayrıdır. Ayrı-ayrı olduğuna görə hər ikisini apostrofes qoymalıyam. Deməli, ortaqdırsa sonuncuya qoyuram apostrofu, yox ayrı-ayrıysa hər ikisinə qoyuram. Adətən testlərdə bizə bədən üzvlərini verir. Məsələn, eyes gözlər yazır, hands əllər yazır. Bədən üzvləri heç ortaq ola bilmir. Ona görə də onların yerli hər ikisinə qoyulmaqla düzəlməlidir. Yəni, ortaq deyil. İkinci qeydimiz, bu birinci idi. İkinci qeydimiz Brown sözünü götürək. Brown böyük hərflə yazılır. Deməli, bu həm adam adı, həm də bütün ailəni nəzərdə tuta bilər. Bütün ailəni bildirə bilər soyadı olaraq. Əgər adam adısa, təbii ki, təkdir ona görə apostrofes yazacağım. Yox, əgər soyadsa, Brownlar ailəsini nəzərdə tutursa, onda cəmdir. S apostrof yazacağım. Bəs mən hardan bilim ki, bu ad yoxsa soyad? Soyadlar yadısa saxlayın, həmişə Z-si olur əvvəlində. Testlərdə görəcəksiniz. Böyük hərflə yazılacaq. Əvvəlində Z-si varsa gərək S apostrof olsun. Deməli, burada bu ailəni soyadı nəzərdə tutur. Burada isə adı nəzərdə tutur. Yəni, sırf bir addan danışılır. İsmin yeri kəl dedik ki, əsas bizə lazım apostrofes və yaxud da S apostrof testlərdə. Amma apostrofes təkcə yerli kəl deyil ki. Həm də bilirsiniz, izin qısaldılmış ola bilər, həzin qısaldılmış ola bilər. Yəni, bu nüanslara fikir vermək lazımdır. Və ona görə belə bir qeydi sizə çatdırmaq istəyirəm. Nələri görsəyə çıxacaq ki, yerli kəl deyil. Yəni, orada sırf tərcümə ehtiyac yoxdur. Konkret bir şəkildə aşağıdakıları görsəniz, yerli kəl deyil. Yazaq burada, yerli kəl deyil. 1. Şəxs əvəzlikləri üstə gəl apostrofes olsa. Yəni, hi apostrofesi görsəm, yəli kəl deyil. Şi apostrofesi görsəm, yəli kəl deyil. İt apostrofesi görsəm, yəli kəl deyil. İkinci, yəli kəvəzlikləri. Yəli kəvəzlikləri. Yəli kəvəzlikləri üstə gəl apostrofes. Deyir ki, yazıb may. Apostrofes. Bəzən uşaqlar mənə bunu deyirlər ki, mənə bəs yəli kəvəzlikləri olsa apostrofes olarmı? Şəxs əvəzliklərini deyirəm deyə avtomatik bu sualı verilir. Siz yadınıza saxlayın ki, testdə belə bir nüans yoxdur. Onsuz bu düşmür. Uşaqların fikrinə tez gəlir. Belə bir şey onsuz ki, test vermir. Yəni, sizin üçün qaranlıq qalan bir şeydirsə bunu deyirəm. Gəlin, əsas məsələ. Sual əvəzlikləri. Sual əvəzlikləri. Üstə gəl apostrofes olsa. Yəni, who apostrofes. Veya apostrof es, yəni bunlar yəli kəl sayılmır. Dördüncü, zəyə apostrof es. Bu, ingilisində zəri zərə ifadəsi var. Var, vardır deməkdir, hansı ki zərizin qısaldılmışıdır. Tərcüməsi var, vardır deməkdir, yəli kəl deyil. Let apostrof es, let gəl deməkdir. Heç vaxt yəli kəl sayılmaz. Altıncı, əslində, bunu burada yazmayacaqdım, amma uşaqla çalışdırır deyə bunu burada qeyd elədim. Bu, belə bir şey yoxdur zaten. Sonra gələk, apostrofesdən sonra got görsəm. Got varsa, deməli, bu has got ifadəsidir. Yəni, has-in qısaldılmışıdır. Tərcüməsi var, vardır deməkdir. Ona görə bunu da görsəyə çıxacaq. 7. Apostrofesdən sonra article görsəm. Artikllarda tanıyırıq. E, N, Z artiklarını görsəm, çıxacaq ki, yəli kəl deyil. Apostrofesdən sonra həm də sözönü görsəm, çıxacam ki, yəli kəl deyil. Sözönlər də bilirik. In, on, at, to, for, about. Bunlar hamısı sözönlərdir, görsəyə çıxacaq. Dedik ki, ismin yəli kəlində apostrofes və yaxud da isə apostrof sonra isim lazımdır. Onda sifəti görsəm, çıxaram ki, yəli kəl deyil. Say görsəm, çıxaram. Əvəzlik görsəm, çıxaram. Fe, sifət 2, yəni participle 2 görsəm, çıxaram ki, bunlar yəli kəl deyil. Amma diqqətli olun ki, apostrofesdən sonra sifət üstə gəl isim gəlibsə, yəli kəldir. Say üstə gəl isim gəlibsə, yəli kəldir. Əvəzlik üstə gəl isim gəlibsə, yəli kəldir. Və
Və yaxud da fiil sifət 2-dən sonra isim gəlibsə, yəni 2 aldır. Və təbii ki, cümlənin mütləq şəkil xəbəri olmalıdır. Xəbər yəni tübünün formaları nəzərdə tuturam və yaxud da hər hansı bir fiil nəzərdə tuturam. Bunlar yəni 2 sayılır. İstisnalar, yəni qeydlər. Və son olaraq, onu da deyim ki, qeyd olaraq, apostrof istən sonra so, such, rather, quite, enough, sonra to, bunları görsək, bunlar yeri kağıt sayılmaz. Yəni, avtomatik çıxacaqsınız. Və son olaraq belə bir ipucunu qeyd etmək istəyirəm ki, sizə. Deyir ki, biz apostrof esdən və yaxud da apostrofdan sonra isim axtarırıq. Amma birdən sözün tərcüməsini bilmədik ki, bu isimdir və yaxud da isim deyil. Bunu müəyyənləşdirməkdən ötürü siz həmin sözdən, yəni bilmədiyiniz ki, söz var apostrofdan sonra gəlib de, həmin sözdən sonraya baxacaqsınız. Məsələn, nümunə şəklində sizə deyək. Məsələn, Leyla's coming now. Bir də deyirəm ki, Leyla's coming surprised us. Fikir verin. Apostrof S-dən sonra coming sözünü görürük. Coming isim ola bilər, olmaya da bilər. Və yaxud mən hiç bilmirəm bu coming isim deyə yox. Coming-dən sonraya baxıram. Cümlənin xəbəri varsa, coming-dən sonra cümlənin xəbəri varsa, deməli orada yəni kəl var. Yəni coming orada isimdir. Gəlin baxaq, birinci cümlədə coming-dən sonra var mı cümlənin xəbəri? Yəni hər hansı bir tübünün forması, am, is, are, was, were, shall, will, should, would var mı? Yoxdur. Hər hansı bir fiil var mı? Yoxdur. Deməli burada yəni kəl yoxdur. Yəni deməli bu coming burada fiildir, isim deyil. Bu fiildir. Amma mənə isim lazım idi. İkinciyə baxam. Coming-dən sonra baxıram ki, tübünün formaları əmizər vozu yoxdur, amma surprise fiili var. Yəni, ən azından bu ED-dən tanıyırsınız ki, keçmiş zaman şəkilsinə fiil var. Yəni, cümlənin xəbəri var. Sən demə, onda coming burada isimdir. Bizə nə lazım idi? İsim lazım idi. Deməli, burada isim olduğuna görə, deməli, burada yəli kəl var. Düzgün cavabımız ikinci cümlə olacaqdı. İsmin yəli kəl haqqında bu qədər. Testlərdə diqqətli olmaq lazımdır. Birinci baxmaq lazımdır isim var mı apostrofdan sonra və bir də fikir vermək lazımdır ki, apostrofun yerini düzgün qoyub mu? Məsələn, testlərdə adətən çaşdırırlar. Today apostrof S yazır səhv. Və yaxud da few day apostrof S yazır səhv. Bilirik ki, few-dan sonra cəm isim gəlməlidir. Onda few days olmalıydı. Yəni, bunlara fikir versəniz, diqqətli olsanız, əminəm ki, düzgün cavabı tapmış olarsınız. Növbəti videolarda mən isim testlərində izahını verəcəm inşallah. Bu qədər.